Haber verdiğimiz kimi bugün səhər saatlarında hərbi helikopterimiz qəzaya uğrayıb. Dövlət Sərhəd Xidmətinə məxsus olan Xızır rayonu ərazisində yerləşən Qarahibət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayan helikopterdə 15 nəfər heyət olub. Rəsmi açıqlamada əksəriyyəti yüksək rütbəli zabitlər olan heyət üzvlərindən ölən və yaralananların olduğu bildirilir. Oku 24 Cum xəbər verir ki, qəza zamanı helikopterdə olan hərbçilərimizin siyasi afnə məlumdur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti hava şəraitinin dəyişəcəyi haqqında məlumat yayıb. Yeniabaz.com xəbər verir ki, məlumatda Bakıda və Abşeron yarımadasında bir neçə gün davam edən mülayim hava şəraitindən sonra noyabrın 30-u gündüzdən hava şəraitinin dəyişdiyi bildirilir. Noyabrın 30-u gün ərzində 15-20 metr, arabir 23-28 metr, əsən cənub-qərb küləyinin dekabrın 1-i gündüzdən 18-23 metr, arabir 25-30 metr tək güclənən şimal-qərb küləyi ilə əvəz olunacağı gözlənilir. Güclü küləkli hava şəraiti dekabrın 2-si səhərədək davam edəcək. Dekabrın 1-i axşamdan 2-si səhərədək yağıntılı olacağı ehtimalı var.